Gəlinimdən danışanda mənə qınayırlar, amma kimdə nə var ondan danışmalıdır. Sevgilim, çuvixam yoxdur ki danışım. Gəlinim yox, mənim qızımdır. 30 il qız övladı arzulamışam. Allah mənə bir dəfə qız övladı verdi, ancaq tələf oldu. Elə bil Allah sonra onu yetirdi bizə. Qəlbi gözəldir, şən əhval ruhiyyədədir. Müasirlik olanda da onu çərçivədə etməlisən. Bir neçə dil bilir, oğlumu sevir. Bunlar məni o qədər sevindirir. Qadın gəlib ailə olmaq, həyat yoldaşı ilə bir ömür boyu yaşamaq üçün. Bu sözləri axşamazı açıqlamasında müğənni Nadir Qafarzadə deyib. Gəlinindən danışan sənətçi boşanmaların sayının artmasını tənqid edib. Bilmirəm, bu insanların səbirsizliyi, dözümsüzlüyü yoxsa zəifliyidir. Zəif insanlar tez qərar verir. 1, 2, 3 il yaşa, bir-birinizə öyrəşin, həyatın çətinliyini görün. 2 aydan sonra dururlar ki, ayrılırıq. Səbəb də odur ki, çay yaxşı olmadı. Başqa səbəblər də var, amma çoxu boş səbəbdəndir. Bəzən də ailə qurur imkansız biri ilə, sonra tələblər artır. Sən sevəndə bilirdin ki, milyonçuya yox, ayda 500 manat maaş alanı ərə getmisən. Niyə ərə gələndən sonra başlayırlar tələbləri artırmağa? Oliqarxı ələ getmisən, bir də valideynlərin müdaxiləsi ayrılığa gətirir. Mən oğlumun ailəsinə qarışmıram, ancaq kənardan dəstək oluram. İndikilər görüşürlər də, kafedə otururlar da, Instagramda selfie də paylaşırlar. Amma evlənən kimi ayrılırlar. Bir də zəhləm gedir deyəndə ki, ayrılsaq da dostuq. Dost qalan idiniz sizə boşanmazdınız. Rusiyada müğənni kimi fəaliyyət göstərən oğlumdan danışan Qafarzadə bildirib ki, oradakı hərbi vəziyyətlə bağlı Əziz Bakıya qayıdıb. Anası gətirdi Bakıya. İndi işləyir. Şov biznes sahəsində çalışmır. Oğlum Rusiyada müğənnilik edirdi. Orada böyük pullar lazımdır. O qazana girmək üçün xərcləməlisən. Mənim gücüm yoxdur. Gərək hər şeyimi satım, çadır qurum yatım içində. İllərlə qazandığımı satıb prodüser mərkəzinə verim.